Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin, Müdafiə Naziri Sergey Şayguya Ukraynada bütün cəbhələrdə ateşin dayandırılması barədə göstəriş verib. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Ateşkəs rejimi yanvarın 6-sı yerli vaxtla saat 12:00-dan yanvarın 7-si saat 00:00-a qədər qüvvədə olacaq.